Salam, hər vaxtınız xeyir. Aktual verilişinə növbəti buraxılış efirdədir. Aktual verilişinə bugünkü qonağı Demokratik Təşəbbüslər İnstitutunun rəhbəri Akif Qurbanovdur. Akif bəy, xoş gəlmisiniz studiyamıza. Təşəkkür edirəm dəvət üçün, xoş gördük. Akif bəylə biz bugün son baş verənləri, ümumiyyətlə vətəndaş cəmiyyətinin, müxalifətinin son baş verənlərə münasibəti haqda danışacağıq. Akif bəy, Nardaran hadisələrindən bir neçə gün sonra siz öz Facebook profilinizdə belə bir status yazmışdınız ki, Nardaran hadisələrində vətəndaş cəmiyyəti olaraq, müxalifət partiyaları olaraq təxminən belə idi. Cəmiyyət 2 aldı. İndiki vəziyyətdə, söhbət devalvasiyadan sonra, bu vəziyyəti necə qiymətləndirirsiniz? Yəni, vətəndaş cəmiyyəti və müxalifət partiyaları bu imtihandan necə çıxdılar? Əvvəla, ilk öncə qısa olaraq ona şərh verim ki, nədən mən Nardaran hadisələrində cəmiyyət olaraq sinifdə qaldığımızı ifadə etdim. Təbii, burada az sayılı istisnalar da var idi, istər siyasi liderlərdən, istərsə cəmiyyətin aktiv kəsimlərindən, öz mövqələrini ifadə edənlər də vardı. Amma bütövlükdə toplumsal olaraq və təşkilatlar olaraq, yəni burada təkcə müxalifət nəzərdə tutulmurdu, ümumiyyətlə siyasi partiyalar və vətəndaş cəmiyyəti məsələlərə münasibətdə təəssüflər olsun ki, adekvat reaksiya verilmədi. Adekvat reaksiya verilmədi dedikdə nə nəzərdə tutulur? Yəni, burada söhbət təkcə hansısa bir təşkilatdan getmirdi. Yəni, Nardaran olaylarının əzilən kəsimi təkcə hər hansı bir təşkilat və yaxud şəxslər deyildi. Həmçinin bu bütöv bir kəndi və kəndi əhatə edən onun əhalisinin bir güc maşını ilə üzbəyüz qalması idi. Və bu həm də bir insan haqları, dini düşüncələrinə yanaşı, həm də burada vacib olan məsələ insan haqları və vətəndaşın və əhalinin rifahından gedirdi məsələnin mahiyyəti. Bu nöqtəyi nəzərindən təəssüflər olsun ki, təşkilatlar yetərincə üzərinə düşən reaksiyanı verə bilmədilər və siyasi hakimiyyətin yaratdığı bunu bir oyuna bənzətsək, bunu təbliğat oyuna bənzətsək, təəssüflər olsun ki, yəni adekvat, fərqli düşüncələrin reaksiya verməməsi təəssüflər olsun ki, qurulmuş oyunun cəmiyyətdə insanlar geniş kütlələr arasında məqsədli yönlü şəkildə inanılmasına gətirib çıxardı. Bunun da vacib səbəbi məncə, zənnimcə, çatışmayan tərəfindən ibarət idi ki, sekulyar düşüncəli kəsim, xüsusən bu siyasi aktiv kəsimlər, təəssüflər olsun ki, burada mövzunu dini düşüncə ilə insan haqları, vətəndaşın haqları mövzusunda ard etməkdə çətinlik çəkdi və hakimiyyətin yaratdığı dini radikallıq mövzusu onları bu mövzuda çəkincək tərəf tutmağa səbəb oldu. Əgər biz mövzuya... Bəlkə də qorxularından dolayı. Təbii, burada sekulyar kəsimin də istər, həm də bu sekulyar kəsim dedikdə mən söhbət demokratik qüvvələrdən gedir söhbət. Təbii ki, onların da düşüncəsində böyük mənada ölkənin siyasətində dünyavi məsələlər daha önəmli yer tutur və insanlar siyasətinin dindən ayrılmasını vacib hesab edirlər. Amma bu mövzuda söhbət siyasətin dindən ayrı olması və yaxud da dinin siyasətdə rolu amilindən daha çox konkret olaraq insan haqları hadisəsi idi ki, bütöv bir vətəndaş, bütöv bir insanlar və həm də heç bir əsas olmadan, ciddi surətdə bir haqlı bir tərəfi olmadan böyük bir repressiya maşını üzbəyüz qaldılar və burada çox təəssüflər olsun ki, 7 nəfər vətəndaşımız öz dünyasını dəyişdi. Bu məqamlarda mən hesab elədim ki, siyasi partiyalar mütləq deyildi ki, hadisə yerinə getmək lazım idi. Ən azından cəmiyyətin böyük bir hissəsi ilə bir müzakirələr təşkil etmək olardı. Bütün tərəfləri dəvət etmək olardı, hətta Nardaran aqsaqqallarını da dəvət etmək olardı. Hansı ki, biz bilirik, həmin Nardaran aqsaqqallarının özləri də bu və digər siyasi qurumlarda təmsil olunurlar və aktiv iştirakçıdırlar. Onların da rəyini nəzərə almaq olardı. Yəni, bunların heç bir baş vermədi. Bir qisim bəyanat verdi, yəni çox az bir qisim konkret mövqə qoydu, bəyanat verdi. Yəni, mən indi burada ad çəkib konkret tərəfləri ifadə etmək istəmirəm. Amma bütün mənada mən hesab elədim ki, bu cəmiyyət olaraq biz bu mövzuda təəssüflər olsun ki, sinifdə qaldıq. İndi konkret gəlsək, indiki situasiyada sualınıza gəldikdə, təbii indi baş verən hadisələr dəslində birdən-birə baş verməyib və bu uzun müddətdir. Həm iqtisadçı ekspertlərin, həm siyasi təhlilçilərin mövqeyləridir və mütəmad olaraq belə bir xəbərdarlıqlar olduğunu ifadə edirdilər. Daha doğrusu, belə bir xəbərdarlıq edirdilər və dünyada baş verən təhlillər də onu göstərdi ki, ölkənin
xüsusən neftdən asılı olan ölkələri ciddi böhran gözləyir. O ana qədər ki, həmin ölkələrdə siyasət neftdən asılılıq istiqamətində bir ayrışma həyata keçirilməyəcək. Yəni, dövlətin siyasəti, dövlətin iqtisadi əsasları neft üzərində qurulacaqsa və yalnız neftdən asılı vəziyyətdə davam etdiriləcəksə, bu, həmin ölkədə ciddi böhran yaradacağını bərbaşdan görünməsi istiqamətində dəfələrlə müzakirə olmuşdu və həm ölkə daxilində, həm də beynəlxalq miqyasda bu təhlillər bunu göstərirdi. Amma təəssüflər olsun ki, hökumət tərəfindən bu hazırlıqlar həyata keçirilmədi və bu hazırlıqların həyata keçirilməməsi və yalnız elə son dünənki ölkə başçısının açıqlamasında da ifadə olundu ki, biz yanırdıq ki, neftin qiyməti $50 miqdarında qalacaq və bu bizə ciddi təzyiq yaratmayacaq. Amma təəssüflər olsun ki, necə ki 21 fevraldan əvvəlki devalvasiyadan əvvəlki inamları da puç olmuşdu və onda da deyirlər ki, neftin qiyməti bilirsiniz ki, bizdə $90 nəzərdə tutmuşdu. Bəli, bəli, büdcədə. Dövlət büdcəsində və bu neft qiymətinin aşağı düşməsi, 60-lara düşməsi ciddi surətdə təzyiq yaradırdı. Amma hökumət inanırdı ki, hətta belə bir ekspertlər, belə bir zarafat yəni ifadələr də işlədilər ki, deyəsən hökumət dua elətdirir və yaxud da dua etməklə məşğuldur ki, qiymətlər qalxacaq, bəlkə mən buna uyğun siyasətlərində davam etdirmək istəyir. Amma təəssüflər olsun ki, o reallığı nəzərə almadılar. Həmin səhv siyasət, həmin səhv inam təəssüflər olsun ki, 21 fevraldan sonra da davam etdirildi və 21 fevral devalvasiyasından dərs çıxarılmadı. Ötən gün Prezident İlham Əliyev neftin qiymət, bu manatın sərbəst buraxılmasından haqda danışarkən bildirdi ki, neftin qiymətinin dünya bazarında iqtisadi əsasları olmayan enməsi belə bir kəlmə işlətdi. Yəni, çünki neftin qiyməti süni formada endirilir, dedi və buna görə də Azərbaycan da belə bir vəziyyətlə üzləşib. Təxminən prezident belə bir sitat gətirdi. Açıqı bununla bağlı mən hesab eləmirəm ki, yəni deyilən kimidir, yəni neftin qiymətinin aşağı düşməsində iqtisadi olmayan əsasları var. Təbii ki, iqtisadi olmayan əsasların öz təsiri var. Amma eyni zamanda burada həm də birinci növbədə iqtisadi əsaslardır. Yəni bununla bağlı bizim dəfələrlə olub ki, elə yəni kənar ekspertlərə gərək yoxdur, yəni beynəlxalq ekspertlərə gərək yoxdur. Şükür Allaha bizim öz ölkə daxilində də kifayət qədər potensiallı ekspertlər var. Bir çoxunda siz yaxından tanıyırsınız və hər birimizdə tanıyırıq və siz yəqin ki, sizin verilişin də qonaqlar olub və mütəmadi yazırdılar və mən də bir vətəndaş olaraq, aktiv bir vətəndaş olaraq onların da düşüncələrini izləyirdim. Kənar ekspertlərində düşüncələrini izləyirdim və hesab etmirdim ki, və bugün də hesab etmirəm ki, bizim yerli ekspertlərimiz bu sahədə, yəni konkret adı bəlli olan şəxslərdir ki, bu sahədə beynəlxalq səviyyədə ekspertlərdən geri qalırdılar. Amma çox təəssüflər olsun ki, bizim hökumət nümayəndələri bunların düşüncələrini, fikirlərini görməzdən gəlirdilər və eyni zamanda öz inamlarını ifadə edirlər ki, davamlı surətdə neftin qiymətinin qalxacağını və bunun müvəqqəti çətinliyi olduğunu və 2008 hadisəsinin bir keçici, 2008-dəki olduğu kimi bir keçici olduğunu düşünürdülər. Amma yanlış oldu və yanlış olmanın da səbəbi ondan ibarət idi ki, həmin ekspertlərə çox açıq buyurdu ki, neftin qiymətinin aşağı düşməsinin əsaslandıran kifayət qədər ciddi iqtisadi səbəblər var. Söhbət ondan gedir ki, həm qlobal baş verən proseslər, həm dünya miqyasında alternativ enerji, ciddi alternativ enerji axtarışları və bu sahədə ciddi investisiyaların qoyulması, xüsusən aparıcı ölkələrdə böyük korporasiyaların bu sahədə ciddi maliyyə xərcləmələri və digər tərəfdən həmin neft enerjisindən istifadənin getdikcə minimuma endirilməsi istiqamətində davamlı addımlar atılırdı. Eyni zamanda İranla bağlı baş verən proseslər, Rusiyayla bağlı baş verən proseslər açıq surətdən də geopolitik mənada bizə diktə edirdi ki, bu qiymətlərin aşağı düşməsi tendensiyası davam edəcək və bunun qalxması gözlənilmir. Hətta OPEC səviyyəsində, əsas neft ixtiraz edilən ölkələrin birliyi olaraq, OPEC səviyyəsində açıq surətdə ifadə olundu. Eyni zamanda Dünya Banka səviyyəsində və Beynəlxalq Valyuta Fondu səviyyəsində yaxın bir neçə illərdə neftin qiymətinin aşağı düşməyəcəyi bəyanları oldu və dünya iqtisadiyyatının da bu istiqamətdə yönləndirilməsi üçün təhlillərin aparılması və ayrı-ayrı müvafiq dövlətlərə tövsiyələrin verməyinə baxmayaraq beynəlxalq qurumlar tərəfindən. Çox təəssüflər olsun ki, biz bunu dəyərləndirə bilmədik və sonda real vəziyyətlə, təzyiq nəticəsində, dözə bilmədiyimiz təzyiqin və bunun nəticəsində yanlışı boynuma almaqdan yayınaraq, əslində hökumətin üzərində düşən
vəzifə bundan ibarət olmalıdır. Burada iki səbəb olur. Bu iki daha doğrusu reaksiya olmalıdır, çox təbii olaraq. Birincisi, bu təbii ki, bizim ölkədə çox çətin idi. Normal mədəni ölkələrdə belə bir vəziyyətdə dərhal maliyyə siyasətinə cavab olan şəxslər istifa verməli idilər. Amma təəssüflər olsun ki, biz bunu görmədik. Normal olmayan, yəni daha doğrusu bu ənənəsi, mədəniyyəti, bu təcrübəsi formalaşmamış ölkələrdə ən azından hökumətin başçısı və yaxud da ki, dövlətin başçısı bu məsuliyyətin, biz bunun Qazaxıstan nümunəsində də gördük, bu məsuliyyətdən bütün mənada komandanın üzərinə düşməsi və ya bütün mənada siyasi hakimiyyətin üzərinə düşməməsi üçün və bu məsuliyyətdən siyasi perspektiv naminə və hakimiyyətin siyasi gələcəyi naminə yayınmaq üçün ən azından özü o maliyyə siyasətində rol alan şəxsləri istifaya göndərməli idi. Təəssüf olsun ki, bunun heç biri baş vermədi. Bunun heç biri baş verməməsi onu göstərir ki, bütövlükdə bu məsələdə mövzu yəni maliyyə siyasətini həyata keçirən şəxslərin professional olub olmamasında deyil. Məsələn, ondan ibarətdir ki, mövzunu həll edən bir şəxs var və məsələ də o bir şəxsin iradəsinə bağlıdır və bu bir şəxsin iradəsi də çox təəssüf olsun ki, son yaşadığımız təcrübələrdə göstərir ki, heç də iqtisadi, beynəlxalq, politoloji əsaslara dayanmır və bunun fundamental əsasları görsənmir. Ən azından bu cür yəni, ortalıqda olan, təqdim olunan bundan ibarətdir. Daha çox hakimiyyətin üstünə gedirsiniz, belə başa düşdüm, amma söhbətimizin mövzusu vətəndaş cəmiyyəti və müxalifətdir. Müxalifət nə etməli idi? Edə bilirmi, edirmi? Ümumiyyətlə, niyə etmək istəmir? Yox, təbii, mən söhbət vətəndaş cəmiyyəti və müxalifətdən gedmək deyəndə, yəni iqtisadi və maliyyə siyasətini həyata keçirən siyasi hakimiyyətdir və nəticələri də yəni monetar siyasətini həyata keçirən Milli Bankdır və bu siyasi hakimiyyətin iradəsində və onun nəzarəti altındadır. Yəni o baxımdan bütün bunlar baş verdi artıq. Yəni mən dediyim mənim dediyim odur ki, bütün bunlar baş verdi artıq. İndi bundan gələcəyə baxmaq lazımdır. Hansı addımları atmaq lazımdır? Ümumiyyətlə kimlər öz dəstəyini və yaxud da ki, öz fikirlərini, öz təkliflərini irəli çəkməlidir və onlar niyə susurlar? Söhbət bu barədə. Mən məsələnin bundan əvvəlki fikrində ifadə etdim ki, çox təəssüflər olsun, elə bir vəziyyətlər alınır ki, hər şey bir şəxsin iradəsinə bağlı bir vəziyyətə gəlib çıxıb. Bunu əbəs yerə demədim. Yəni, təkcə bu iqtisadi siyasətin müəyyənləşməsində rol oynamır. Həm də bütövlükdə cəmiyyətin idarə olunmasında rol oynayır və bu heç də təsadüf deyil. Mən sizin Azadlıq Radiosunda olan zaman da düşüncələrimdə yəni, hər zaman çatdırmışdım ki... Sizin dediniz, biraz biz başa düşənlər, yəni mənim deyildim. O mənada sizin aparıcı olduğunuz Azadlıq Radiosunda, işdən sonra verilişində Bəli. Dəfələrlə bu fikirlə səsləndirmişik ki, bu proses davamlı bir prosesdir. Yəni, ilk öncə hakimiyyət xüsusən 2005-ci il seçkilərindən sonra və neft pullarının böyük bir axınla, bir ölkəyə daxil olduğu zamandan itibarən siyasətində ciddi surətdə dəyişiklik baş verdi və artıq siyasi qüvvələrlə, vətəndaş cəmiyyəti ilə bir hesablaşmama siyasəti həyata keçirilməyə başladı. Müqavimət göstərənləri də təzyiq yolu ilə və yaxud da ki, loyallığın digər maliyyə və perspektiv imkanları vəd etməklə, loyallığını təmin etməklə siyasi qüvvələr arasında bir bölücülük yaratmağa başladı. Və nəticə itibarilə siyasi partiyaları sıradan çıxarmış oldu. Eyni zamanda həmin mərhələdə medianın sıradan çıxarılması hər kəsin yadınızdadır. Biz bir mediada bir hadisə baş verən kimi dərhal media kapitanları deyə bir toplandı, məsələlərə ciddi reaksiya verdi. Bütün medianın sərlövhəsinə yəni hər kəs şahid olurdu ki, alırdı və media kapitanlarının bir ciddi reaksiyası var idi. Amma çox təəssüflər olsun ki, bu davamlı proses, media olan baskılar, tutulmalar, döyülmələr, nə bilim, hesablarına həbs qoyulmalar, satış imkanlarının qadağan olunması nəticə itibarilə gətirdi, o vəziyyətə çıxartdı ki, son 2-3 media qurumu qalmışdı ki, o media qurumlarından biri də Azadlıq Radiosu idi ki, obyektiv və tərəfsiz informasiya vermək imkanı var idi. Burada bir debat var idi, sonucu bir debat məkanı idi. O məkan da açıq surətdə nümayişkərinə qapadıldı, baxmayaraq ki, bu kongresin maliyyələşdirdiyi bir qurum idi. Və nəticə itibarilə artıq bu günlər biz çox az saylı media qurumları yəni barmaqla 1-2-3 saya bilərik ki, belə bir media qurumu qalıb ki, burada bir alternativ fikir var və yaxud da ki, debat mühiti var.
Əksinə, həmin digər media qurumlar, söhbət təkcə həm də nəzarət baxımından rol almır hakimiyyətin o media qurumlarının üzərində. Həm də o media qurumlarında çalışan böyük bir kəsmin, həm də hakimiyyətin istədiyi siyasi iradənin bir təbliğatçı rolu oynayırlar. Bir troll rolu oynamağa başlayırlar. İstər bu sosial şəbəkələrdə olsun, istər digər media vasitələrdə olsun. Nəinki alternativ fikir vermək, həm də alternativ fikirə qarşı ciddi hakimiyyət siyasətinin gerçək olduğunu yandırmağa total surətdə bir iş mexanizmi qurulub. Bu vəziyyətdə təbii olaraq da vətəndaş cəmiyyəti son məkan idi ki, hakimiyyətin istədiyi və nəzarət altına almaq cəhdlərini bu və digər formada puç edirdi, xüsusən beynəlxalq səviyyədə. Yəni, ölkədə baş verən məsələlərlə bağlı beynəlxalq səviyyədə alternativ rəylər yaradırdı. Beynəlxalq hesabatlar səslənilirdi və yaxud da beynəlxalq tədbirlərdə siyasi partilə iştirak edə bilmirdi deyə vətəndaş cəmiyyəti ölkəni təmsil edirdi və alternativ fikirləri ortalığa qoyurdu və hakimiyyətin bütün lobbi siyasətindən rəğmən bu rəy beynəlxalq aləmdə yarana bilmirdi. Bu, vətəndaş cəmiyyətinin hesabına idi. Nəticə itibarilə, ötən prezident seçkilərindən sonra həmin baskılar vətəndaş cəmiyyətinin üzərinə yönlənilirdi və xüsusən Ukrayna hadisələrindən sonra, mən məhz Ukrayna hadisələrindən də bağlayırdım ki, vətəndaş cəmiyyətinin üzərinə nədən gəlinir və hakimiyyət düşünürdü ki, beynəlxalq təşkilatlar onun razılaşmadığı tərəflər ona qarşı beynəlxalq yəni güclər olaraq vətəndaş cəmiyyətini istifadə edə bilər ölkədə fərqli mühitin yaradılması üçün. Və bu baxımdan da Ukrayna hadisələrindən sonra dəlhal hakimiyyət vətəndaş cəmiyyətinin üzərinə kökləndi və onun böyük bir hissəsini ya həbs etdi, ya ölkədən qovulmasına səbəb oldu və yaxud da ki, hesablarına həbs qoyuldu. Faktiki bir iflic vəziyyətinə gətirildi və heç də təsadüfü deyil ki, oktyabr ayının sonlarında Beynəlxalq Şəffaflıq Koalisiyasının neft mədən sənayesində Beynəlxalq Şəffaflıq Koalisiyasının idarə heyətinin sədri ilə görüşəndə ölkə başçısı açıq ifadə etmişdi ki, ona ki, bu hadisələr məhz həm də Ukrayna hadisələrlə bağlıdır və biz hesab edirdik ki, bu bizim ölkədə bir hakimiyyət dəyişinə səbəb olacaq bir hadisələr gətirib çıxarda bilərdi və bunlar bir alət kimi istifadə oluna bilərdi. Biz məhz buna görə bunun qarşısını aldı. Bunu açıq surətdə ifadə etdilər bu mesajı. Yəni, bu şərtlər çərçivəsində təbii ki, indiki vəziyyətdə ölkədə vətəndaş cəmiyyətindən və siyasi müxalifətdən baş verən hadisələrdə çevik reaksiya verməsi və proseslərin nəzarət altına alması və idarə etməsini gözləmək açıq deyim, çox çətindir. Amma mən təbii ki, sizinlə razıyam ki... Amma Akif bəy, vətəndaş cəmiyyəti ilə dedikləriniz tamam, qoyduq kənara. Amma müxalifət partiyaları yəni, qapadılmayıb, fəaliyyət göstərirlər, bəyanatlar verirlər, nəm çıxışlar edirlər, iddialıdırlar, ambisiyalar var hakimiyyətə gəlmək üçün, özlərini alternativ görürlər. Bunların bu vəziyyətdə suskun durması bir qədər qəribə gəlmirmi sizə? Baxın, gəlin biz bir məsələni biraz sadə izah edək. Buyurun. Bu, imam üçün ağlayanda deyirlər, yezi üçün də ağlamaq məsələsi var bizim ataları sözündə. Amma bir gerçək tərəfləri var. Mən sadaladığım tərəfindən ibarət idi ki, ölkədə vəziyyət doğrudan da pisdir və bu vəziyyətdə təbii ki, yəni davam etməsində təbii ki, təkcə məsul olan hakimiyyət deyil. Həm də biz cəmiyyətin aktiv kəsimi qüvvələridir, siyasi partiyalardır, eyni zamanda bütövlükdə həm də xalqdır. Amma xalqın bu mövzuda rol alması üçün təbii olaraq institutların, təşkilatların ciddi rol alması lazımdır. Bu ciddi rol alması üçün də yəni, qeyd etdiyim obyektiv səbəblər bu təşkilatların güclərini sıfır endirir. Yəni, siyasi partiyanın gücü nə idi? Siyasi partiyanın gücü onun mediasındaydı. Yəni, onun mediası deməyək, müstəqil mediadaydı ki, hansı o tribuna qazana bilirdi. Və yaxud da siyasi partiyanın gücü nədə idi? Vətəndaş cəmiyyətində idi ki, qeyri-hökumət təşkilatları və digər hüquq müdafiə institutlarında idi ki, həm baş verən hadisələrdə, həm hüquq müdafiə institutları ciddi rol oynuyordu. Çünki bir siyasi partiyada bir həbs baş verəndə, bir siyasi partiya bir represiyanın üzrə məruz qalanda dərhal hüquq müdafiə institutları işə keçirdi, mexanizm işə keçirdi, istər daxil auditoriyasını, istər beynəlxalq auditoriyası. Bugün o rıçaqlar işləmir. Bu rıçaqların işləmədiyi bir məzrada siyasi partiyaların əvvəlki gücü olmadığı bir şərtlər çərçivəsində yenidən o rolu alması çox çətindir. Yəni, bunun bir obyektiv əsasları var. Amma təbii ki, bu obyektiv əsaslar ona dəlalət etməməlidir ki və
o əsası yaratmamalıdır ki, siyasi partiyalar üzərinə düşəni etməli deyil. Siyasi partiyalar əslində üzərinə düşəndən də artıqını etməlidir. Çünki qeyd etdiyim kimi, bu ölkədə baş verən hadisələrdən həm də siyasi partiyalar və vətəndaş cəmiyyətinin aktiv kəsimi məsuldur. Əgər biz bir siyasi partiya, bir siyasi lider ortalığa siyasi iddia qoyubsa, bu siyasi iddia üzərindən siyasi iddia təkcə hakimiyyətə gəlmək demək deyil. Həm hakimiyyətə gələnə qədər olduğun cəmiyyətdə baş verən hadisələrdə rol almaqdır, həm də hakimiyyəti qazandıqdan sonra onu idarə etməsində rol almaqdır. Bu baxımdan bir növü belə deyək, Nardaran olaylarında qeyd etdiyim kimi partiyaların vəziyyətinə uyğun olaraq bir qorxu siyasəti yürüdülsə də, bu devalvasiya, ikinci devalvasiyadan sonraki vəziyyətdə partiyalar sanki bir növü gözləmə mövqeyindədir. Bir növü mən onların düşüncələrinə də qatılıram. O nöqtəyə nəzərindən ki, baxın. Nəyə gözləyirlər? Mən sizə izah edeyim. Artıq bu hadisənin üstündən 4 gün keçib. İnsanlar panikadadır. Bir çıxış yolu axtaran, yəni bunlara bir çıxış yolu göstərən lazımdır. Eyni zamanda elə hökumət də sanki düzdür, özlərini sakit göstərmiş kimi görünürlər, amma hər halda yəqin ki, onlar da bir çıxış yolu axtarırlar bu vəziyyətdən çıxmaq üçün. Çünki insanlar çox, yəni deyirəm, pis vəziyyətə düşən əhalidir, pis vəziyyətə düşən insanlardır. Niyə bəs bu vaxtı müxalifət susmuş dayanır? Yəni nəyə gözləyirlər? Bax, əsas məsələ budur. Baxın, biz deməzdim ki, müxalifət susmuş dayanır. Hə, müxalifətin bəyanatları nəzərdə tutursa, müxalifətin bugünkü baxın, susqunluğa bərabərdir. Məsələn, təşkilatın gücünü və fəaliyyətinin effektivliyini obyektiv vəziyyətə uyğun qiymətləndirmək mümkündür. Yəni bir təşkilatın fəaliyyəti onun gücünə bərabər olmalıdır. Çox təəssüflər olsun ki, təşkilatların bugünkü gündə gücü bizim gözləntimiz səviyyəsində deyil. Bu gücün bir başqa səbəbi də baxın, bizim ümumiyyətlə düşüncələrdə, ümumiyyətlə təbii ki, bütün ölkə, yəni bu tipli ölkələrdə belədir. Söhbət nədən gedir? Söhbət ondan gedir ki, siyasi partiyası olan, müxalif kəsim olan düşüncəli cəmiyyətlərdə cəmiyyətin böyük bir kəsimi, gözləntisi həmin o institutlardandır. Necə ki, Misir olaylarında xalqın gözləntisi siyasi partiyalardan deyildi. Və digər Orta Şərq ölkələrində heç biri siyasi partiyalardan bir gözləntisi yox idi. Orada xalq. Çünki orada siyasi partiya yox idi. Bugünkü gündə bizim cəmiyyətdə belə bir düşüncə var ki, müxalifət nə edir? Müxalifət hara baxır? Müxalif partiyalar niyə bu məsələni həll edir? Amma bir məsələnin bir başqa tərəfi var ki, müxalifət partiyalarının bir xüsusi bir düymə ilə idarə olan bir gücü də yoxdur və müxalifətin ümumiyyətlə gücü nəyə dayanır? Müxalifətin gücü sosial bazaya dayanır və vətəndaş cəmiyyətinə dayanır və xalqın, cəmiyyətin kəsiminin prosesdə nəzərdə iştirakına dayanır. Müxalifətin başqa gücü yoxdur. Müxalifətin gücü onun yəni istifadə edə biləcəyi mediasındadır, tərəfdaş ola biləcəyi, cəmiyyətin bu və digər hissəsini, ətrafını toplaya biləcək institutlarda, təşkilatlardadır, həmkarlar ittifaqlarındadır. Bunlar dediyimiz heç bir şərtlər bizim ölkədə yoxdur. Bu və digər formada sıradan çıxarılıb, ya loyallığı təmin olunub, ya sıradan çıxarılıb. Nəzarət olunmayana sıradan çıxarılıb. Bu çərçivədə xalqın özü də prosesdən kənarda dayanır. Bu başqa bir məsələdir ki, xalqın prosesdə kənarda dayanmasının real əsasları nəyə dayanır? Amma nəticə itibarından ibarətdir ki, xalqın böyük əksəriyyəti proseslərdən kənarda dayanır. Biz bunu seçkilərdə də görürük, seçkilərdən kənar olaylarda da görürük. Belə olan çərçivədə müxalifətin, yenə deyirəm, bir düymə ilə idarə olan ya bir sehirli bir çubuq ilə idarə olan imkanları yoxdur ki, vəziyyəti düyməni bassın, vəziyyəti dəyişsin. Anladıq. Vəziyyəti dəyişməyi gözləmək, müxalifətdən gözləmək ən azından sadəlövhlükdür. Müxalifətin bu dəqiqə siz dediyiniz kimi nə gücü, nə də imkanları yoxdur ki, onlar bu vəziyyəti dəyişsinlər. Həm də dəyişmək imkanları olsaydı, onlar zaten müxalifət olmazdılar, iqtidar olardılar. Amma söhbət başqa məsələdən gedir. Hər hansısa bir fəaliyyət. Tamam. Hər hansısa bir burada demək istədiyim toplanmaq, ziyalıları başında toplamaq, demək istədiyim hökumətlə hökumətə müraciət və yaxud da hansısa bir addımlar heç nə görünmür. Sizin razıyam. Yəni məsələn hökumətə müraciət və ya bəyanat verməkdən keçir. Misal üçün dedim. Təbii olaraq mən düşünürəm ki, müxalifətin üzərinə düşən istənilən situasiyada siyasi partiyaların və ya siyasətdə iddia edən şəxslərin üzərinə düşən vəzifələr var və yaxud da ki, bu təşəbbüsləri alması mümkündür ki, o öz nüfuzunu cəmiyyətdə təqdim edə bilsin və proseslərin iştirakında rol ola bilsin. Yəni, bir siyasi bir alətə çevrilə bilsin.
Bunun üçün təbii ki, siyasi partilərin və ya siyasi liderlərin üzərində düşən məqam ondan ibarətdir ki, böyük bir geniş bir spektri ətrafına toplamalıdırlar. Yəni, söhbət ətrafına deyəndə bir təşkilat altında deyil də, bir diyaloq mühiti yaradılmalıdır. Ən azından bir məkana toplaşılmalıdır. Situasiyanı müzakirə etmək mümkündür. Bugünkü gündə ən böyük problem nə deyim? Ən böyük problem ondan ibarətdir ki, görsən olur ki, hakimiyyətin böhran planı yoxdur. Böhran vəziyyəsində hansı addım atılmalıdır? Hansı addımlar atmağı düşünürlər? Və ya ümumiyyətlə belə bir planın olub-olmadığı, belə bir müzakirənin olub-olmadığı hökumət tərəfindən qeyri-məlumdur. Qeyri-məlumdursa, cəmiyyətin aktiv kəsimi bu məsələlərdə, yəni alternativlə özlərini alternativ sayan kəslər bu məsələlərdə bir araya gəlməlidir və alternativ böhran planı təqdim olunmalıdır. Və onların həmin böhran planında hansı rol ala biləcəklərinin çərçivəsi müəyyənləşməlidir. Belə bir mənzərəni yaratmalıdırlar və həm cəmiyyətə, həm hakimiyyətə açıq mesaj verilməlidir. Həm də burada beynəlxalq təşkilatlarla ciddi yaxınından bu istiqamətdə əməkdaşlıq edilməlidir. Həm də cəmiyyətə real vəziyyəti bütöv sürətdə çatdırılmalıdır. Təbii ki, mən razıyam. Ayrı ekspertlərin professional qaydada verdiyi rəylər və yaxud da ki, təhlillər cəmiyyətdə bir ekspert rəyi kimi nəzərə alınır. Amma bütövlükdə bir siyasi düşərgənin, bir alternativ kəsimlərin yaratdığı rəylər təbii ki, hökumətin üzərində ciddi məsuliyyət yaradır ki, hökumət nələri edə bilər, nələri etmir və yaxud da ki, təkliflər səslənilir, nədən təkliflərə reaksiya vermir. Əgər həqiqətən də o, xalqın rifahını düşünürsə, problemlərini həll etməyini istəyirsə. Yəni, bu mənada tamamilə razıyam ki, siyasi partiyalar bugünə qədər olan siyasi fəaliyyətlərindən asılı olmayaraq və yaxud da ki, genel alanda siyasi iddialarından asılı olmayaraq, mövcud məsələlərə münasibətdə reaksiyalarını verməlidirlər və reaksiyaları da ümumi milli yanaşma olmalıdır. Yəni, böhran vəziyyətindən çıxış yolu nədən ibarət? Təbii ki, bu böhran vəziyyəti ciddi surətdə real həyatımızda hiss olunduqda və artıq bu bir çıxılmaz vəziyyətə gətirdikdə, bu nəinki hakimiyyətin getməsindən və yaxud da hakimiyyətin hansısa bir cəza almasının nəticələnəcək. Bütövbətdə cəmiyyət olaraq, xalq olaraq bu çətinliklərin ağır acısını hər kəs öz həyatında hiss edəcək. Amma bu mənada belə bir, yəni bayaq izah etməyə çalışdım ondan ibarət idi ki, müxalifət həm də bir növü, belə deyək, bu məqamlarda mövzunu siyasiləşdirməkdən son müşahidələrimə onu ifadə edir ki, mövzunu daha çox siyasiləşdirməkdən və ya hansı bir siyasi müxalifətin alanına daxil etməkdən daha çox xalqla cəmiyyətlə hakimiyyəti üz-üzə qoymaqda maraqlıdır. Bunun da bir real əsasları var. Yəni, çünki hakimiyyət elə bir vəziyyət yaradıb ki, və müxalifətin də müxtəlif dönəmlərdə cəhdləri bunun uğursuzluğu ilə nəticələnib. İndiki məqamda qeyd etdiyim kimi, xalq gözləyir ki, müxalifət hansısa bir addımlar atsın. Müxalifətin addımlar atılmasından daha çox nəticəni gözləyir ki, o rol alsın. Özü o rolda iştirak etmək istəmir. Siyasi partilər indi və indiki vəziyyətdə onu düşünür ki, xalqın özü prosesə cəlb olsun. Çünki xalqın, bu da ağla batandır. Çünki xalqın prosesə cəlb olunmaması məsələnin həllində hər hansı bir dönüş nöqtəsinə gətirib çıxartmır. Dönüş nöqtəsinə gətirib çıxartmaq üçün hakimiyyətlə xalq düzdə qalmalıdır. Yəni, hakimiyyətlə xalq düzdə qalmalıdır və gerçəklikdə xalq görməlidir ki, vəziyyətin nədən ibarət olduğunu. Söhbət etiraz aksiyaları və yaxud xalqın küçələrə tökülüşməsi və yaxud siyasi partiyaların küçələrə tökülüşməsi ilə bağlı deyil. Yəni, bunları indiki halda heç kim arzulamır. Zatən insanlar bu dəqiqə tamam, belə deyək, panika vəziyyətdədir. Panikdə olan insanlar da hər an yanlış addımlar ata bilərlər. Söhbət sivil yolla, danışıq yolu ilə, masa arxasında və yaxud hamını toplamaqla xalq nümayəndələri, vətəndaş cəmiyyətinin üzvləri zatən elə xalq nümayəndələridir. Yəni, onlarla birgə nəsə sizin dediyiniz kimi böhran planı və yaxud da ki, hər hansı bir nələrsə ortaya çıxmaq, təkliflər ortaya çıxarmaq. Kifayət qədər müdafiə etməyə çalışırsınız, kifayət qədər vəziyyəti, mənzərəni təsvir etməyə çalışırsınız, Akif bəy. Amma siz elə gəlmir ki, Nardaran olayında nardaranlar necə köməksiz və orada tək qalmışdılarsa, cəmiyyətdən təcrid olmuşdularsa, bu dəqiqə ümumiyyətlə bütün Azərbaycan əhalisi tək və hər şeydən təcrid olmuş vəziyyətdədir. Bəli, burada bir fərqli məqam var. Mənim Nardaran olaylarında yanaşmam ondan ibarət deyildi ki, cəmiyyət və siyasi partiyalar Nardarandakı konflikti çözsün və orada olan əhalini qorusun.
hakimiyyətdən. Mənim də dediyim o deyil. Bu deyildi. Hə. Yəni cəmiyyət olaraq, siyasi kəsim olaraq, xüsusən sekulyar kəsimin və demokratik düşərgənin üzərinə düşən vəzifəndən ibarət idi ki, gerçəkdə orada bir, nə bir terror hadisəsi baş vermişdi, nə orada bir din radikallıqdan söhbət edildi. Əslində nə verdi, baş verdiyi də hələ də qaranlıqdır. Bəli, konkret hadisə baş vermişdi. Bu heç mən düşünmürəm ki, burada bir qaranlıq bir hadisə baş verdi. Konkret hadisə baş vermişdi. Hakimiyyət Talib Bağırzadəni və onun silahdaşlarını, silahdaşlar deməyim, tərəfdaşlarını, yəni onun komandasının üzvlərini, iddia göstərən komandasının üzvlərini açıq tekstlə hədəf göstərən və açıq surətdə hakimiyyəti tənqid edən və cəmiyyətdə bir yeni bir dalğalanma yaradan kəsim aradan götürmək istəyirdi və onu həbs etmək istəyirdi. Bu həbsdə onun həbs olunacağı haqqında da Talib Bağırzadənin özünü əvvəlcədən video yayılması olmuşdu ki, mənim artıq haqqımda qərar çıxardıblar və belə bir vəziyyətdə Nardarandakı insanlar da onun müdafiə düşüncəsi ilə onun yanında olduğunu göstərməyə çalışırdılar. Amma hakimiyyət Rumayın rəsmiləri və istintaq orqanın rəsmiləri həmin şəxsləri dəvət etməsi mümkün idi və bu dəfələr nə olmuşdu və Talib Bağırzada da həmin dəvətlərdən yayınmamışdır və istintaqın çağırış etdiyi istənilən məntəqəyə gedib baş çəkib hadisəyə münasibətini Bəli. Bildirmişdi. Bu konkret olaraq hadisə idi və bu hadisədə siyasi düşərgənin üzərinə, yəni bunun bilinən tərəfi idi. Bu bilinən tərəfin üzərində bir ekstremizm, bir terrorizm yaratmaq, bütöv surətdə kəndin əhalisini ev bə ev gəzib, taran edib, hər evdən silah çıxartmaq və yaxud da ki, nə bilim mən, bunlara cəhd etməyin özü açıq surətdə göstərirdi ki, bu həm də media üzərindən qabaqçadan qurulmuş təbliğatın icrası idi. Yəni, bunun siqnalı, bunun açıq çərçivəsi nə olduğunu biz rəsmi olaraq kütləvi informasiya vasitəsilə, yəni hakimiyyətin nəzarətində olan media baxdıqda açıq surətdə görürdük ki, bu nəyin təbliğatıdır, nəyin mesajıdır. Bu mesaj çərçivəsində demokratik düşərgənin üzərinə düşən ondan ibarət idi ki, o süni yaradılmış təbliğat cəmiyyətə yeridilməsin. Yəni, hadisənin gerçi yadı olsun. Yəni, necə ki, bu ayrı-ayrı hadisələrdə baş vermişdir. Yəni, misal üçün, Hilal... Başqa misallar çəkməyək, çünki vaxtımız çox azdır. Yəni, bu ayrı-ayrı hadisələrdə baş vermişdir. Amma indiki situasiyada, əslində cəmiyyətdə bu fikir artıq formalaşır və kimsəyə, belə deyəndə, hakimiyyət bu fikri artıq cəmiyyətdə yarada bilmir. Çünki real əsaslar artıq hər kəs öz həyatında yaşayır bunu. Vətəndaş öz həyatında yaşadığı üçün artıq bu krizin, bu gözlənilən böhranın səbəbləri artıq vətəndaşı o qədər də maraqlandırmır. Vətəndaşı maraqlandıran bu böhranın dərinləşməsi, bu böhranın nə dərəcədə onun həyatını zərər verici olacağını və bundan necə çıxış yolunu maraqlandırır. Bəli. Bu nöqtəyə nəzərindən düşünmürəm ki, siyasi partiların böyük mənada cəmiyyətə ehtiyacı var, izah etməyə ehtiyacı var ki, bizdə böhran var, yoxsa yox. Hə, siyasi partiyaların və düşərgələrin bundan çıxış yollarını və bunun necə həll edilməsini, bu kontekstdə hakimiyyətin məsələlərə necə yanaşacağını və doğrudan iş görüb görmədiyini bir ictimai nəzarətin təşkili baxımından üzərinə iş düşür. Amma təəssüflər olsun ki, bu iş düşmənin görmək üçün həm belə deyək, bugünə qədər münasibətlər, şəxsi münasibətlər, buna yol vermir. Mən son statusunda da yazmışdım ki, artıq biz elə bir mərhələ yarab çıxmışıq ki, o siyasi mən egosunu qoymaq lazımdır kənara. Artıq, dəfələrlə deyilmiş söz, ambisiya, ego, bunlar kənara qoyulmalıdır. Biz anlayış ortalıqda olmalıdır. Çünki bu bizim yaratdığı nəticədə, Ümumiyyətlə, yəni siyasi kəsimdən gedir. Bu ölkədə o qədər potensial var ki, mən güman edirəm ki, bu potensialı iddiasını təmin edəcək, yəni bütövlükdə, yəni bu ayrı-ayrı şəxslərin birləşdiyi bir bizim egosunu təmin edəcək böyük ölkədə bir potensial var. Yetər ki, o məsələləri qoymaq lazımdır kənara, o mən egosunu qoymaq lazımdır kənara, məsələyə gələcək perspektivdən baxmaq lazımdır. Təşəkkürümü bildirəm Akif bəy, suallarınızı cavablandırdığınız üçün. Çox təəssüf ki, vaxtımız bitib, biz verilişi dayandırmalıyıq. Aktual verilişi burada işini dayandırır. Bugünkü qonağımız Demokratik Təşəbbüslər İnstitutunun rəhbəri Akif Qurbanov idi. Görüşənə qədər.